Şabranın Vələsli kəndində 10-cu sinif şagirdi itkin düşüb. 2005-ci il təvəllüdlü Samuray Qasımov aprelin 15-i gecə saatlarında yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Valideynləri Samurayın ailəsində və məktəbdə heç bir problemin olmadığını deyirlər. Onun axtarışına çıxan ailə bir neçə gündən sonra kənddən təxminən 2 kilometr aralda Samur Abşeronçuk kanalının ətrafında işlətdiyi mobil telefonu tapıblar. Yeni yetmənin əmsi bildirib ki, Samuray sonuncu dəfə itkin düşdüyü gün iki dostu ilə danışıb, onlardan birinə bu cür deyib. Əgər ailəm məni axtararsa, Cabarlıya tərəf getdiyimi deyərsiz. Artıq günlərdə ailə ilə yanaşı Samurayın müəllim və dostları kənd sakinlərdə onun axtarışına çıxıblar. Onlar Samurayın özünü kanala atmasına heç cür inanmırlar. İndi bütün ailənin və kənd sakinlərinin ümid yeri su kanalıdır. Qeyd edək ki, hazırda Şabran rayon ərazisində Taxta Körpü su anbarında Fövqəladə Hallar Nazirliyinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub.